Bismillahir-rahmanir-rahim. Falyanzuril-insanu ila ta'amihi. İnsan öz yeməyinə baxsın buyurur Allah. Nə yeyir? Nə qədər yeyir? Necə və hansı vəziyyətdə yeyir? Gözün və fikrin ekranda yox. Yeməyə də olmalıdı. Yeməyə keçirdiyin vaxt vaxt itkisi deyil. Hətta Allah onu ömürdən saymır. Yeməyinə bax. Sənin fiziki və mənəvi sağlamlığın buna bağlıdır. Yemək vaxtı ancaq yemək yeməlsən. Başqa heç bir işlə məşğul olmaq olmaz. Göz, zehn və mədə arasında yeməyin axarına qədər davamlı əlaqə olmalıdır. Yoxsa həzm düzgünə təcirlənmir. Bu da xəstəliklərə səbəb olur. Az götür, çox çiynə, tələsmə. Yeməyi gözəl əhval-ruhiyyə ilə ye.